وما أرسلنا من قبلك إلا رجالا نوحي إليهم فاسألوا أهل الذكر إن كنتم لا تعلمون. Salam ve rahmetullahi ve berekatuhum. Xahtar der dünyanın şu dəldir, veren sordu da aqnı gəl, səmək bu oxş xəzniyirə. Allah adı qancı bir yaqın boyun, amin. Bismillah ve salatu ve salamu ala Resulillah. Sordu da köyü qəsəni, sordu dilərim, şiə koyu oç, ayləmişnə bartıqla, harimdu, çoxsa doluşur, çoman sürçlü yaqqar. Soğuk adayakken duqa hadi işte bu emri gir aleyhi salatu vesselam. Sürücülü akışkalı buluş bu nakh ugur azap duruş beşkir buluşan. Duqa hadi işte. İşte sürücülü akışkalı buluş nakh ik Allahu azza ve cel qiymet dini. Haçı sakval buluş azap diyedü sen şaş dihkin duruş bu sürücülü. Nakhka pahmetnik doğuza itayıp olmuş yeri duzu yok doğuş nakhka sürücülü akar. Zıma boşlaç. İza şey koyu uçtuk da haram kılardı. Ama dakika isavrim yani umdu sürt dakika aparat yani fata aparat kılayla telefon çoğa kılayla o zaman sürt dakika sürt diller boğuşsan oman yok doğuk diye yasa doğuk diye bu el ayalimşten yok ki bok olsa bu zaman da sabol ayalimşten ki inzariye çağdına ummek iş kılsa kılar megar dağıtsa Allah Xadam bin Cağdin sər Surt dillər, surt dəqqər Sabuastu izəl Sabol çərə Ha-ha, surt dillərə Aparatsiz, məsələn dəqqərə Təğən yoluş-yolu İzə dillər boğuşdur Hukman yoxsa duvad izəl sər Surt dəqqərə Aha, sən əndə xəsəc deyirsən Küzgən çox ac doluşum sən Sən əxtər ibuastu iz Sən deyilə Hadi işinə surt dillər boğuşdur Hadi işinə gələ boğuş vaxt izəl Taqvanu qoşdu olsa o man qaxa Esurt daqqara telefon Yani arvay bu oqa bərra Səbər biyə dağıt mülk çinə Səbostu iz Jimi oqqo səbostu çəkiyə Ta esurt daqqara Ebok qovsan bu çəkiyə Ayləm işinə qan yox qaxa Məqaynaş bu ca məqaynaş bu Çün deyilə oy xaddan binə Harim du al Alça ol oy Ayləm işinə qa Qovs mədə ol deyiliz Amma Lərva lastagan Şiye koyuyor işte, kudurlar olur, oğlan dek duk. Çoca da akış dedi, çoca ama da çıksın. Çoca hatları da çıksın, çoca da akış iyice, iz oğlan. Taca, surt dil dağ megerdu el çare, haşt loyu uç, çoca da akır oğlan du ol çar. Megerdu el bel çare, haşt loyu uç, çoca da akır oğlan du el. Tak, din hıl, dünen çu da hıl doluştur, beynen sürüç da akır, zi alsa mu da hıl doluştu zika. Mesela, Bərrə dünən çö dəlçə İzə çəyir düyəzəl qaxa boqqa xuliz Düyəzəl çəyir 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 məsələn Dəyə xoş, nəyən xoş nə Ta məsu çö bəyri xaclı uşul Bərrə məsə hər şey Telefon, şu fonə hitto iz Ta qısır çı tas düz çəyir Məs bəyrən bəq xil yərək duq Məsələn, məs bəyrənə bəq xil tər duşdu Məsır tə məsələn fonə hitto Nax, hürsün Taqqa öz bəyrən uqalla çağ uqşar bər məqşda çoğun qışdı var inc bu uqşa məsul bəl niyə çıqılda da iləyil urdu ya təyçə qoyuşsun xilə qudu izə qiyirəm bu öz bəyrən bəq qıların çün deyilə bəyr işi sürç dinə qdala doqni qdala muqni bər xəzə qılın çadəqə əstin bəyr işi çəyitdər uqladu iz telefon şü məsən qüçi bəyr işi sürç çəyitdər sürçə قد عصق السر إذا مارش تقول عدك دو والله تعالى أعلم